Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan alınmış birbaşa məlumatlara əsasən 12 may saat 10 radələrində Respublikanın şərq ərazilərində bəzi xırda bulud sistemləri istisna olmaqla yağıntısız hava şəraiti müşahidə edilir. Külək təsvirlərinə əsasən isə deyə bilərik ki, ərazidə mülayim şərq-cənub-şərq küləkləri hakimdir. Proqnostik radar təsvirlərinə əsasən isə yaxın 2 saat ərzində bəzi aran ərazilərində zəif bulud sistemi izlənilsə də yağıntısız hava şəraiti proqnozlaşdırılır.